Ermənistan ordusunun ateşkəsi pozması nəticəsində Tovuzun sərhəddə yerləşən Hacıallı kəndinin sakini yaralanıb, qolundan qərpə yarası alan 30 yaşlı Elnur Quliyevdir. Əqli qüsurlu olan sakin kəndin düşmən postlarına yaxın ərazisində hündür təpiyə çıxarkən ona ateş açılıb. Yaralı dərhal valideynlərinin köməyi ilə Tovuz mərkəzi rayon xəstəxanasına çatdırılıb. Əlibəyli və Hacıallı kəndlərinin düşmənlə sərhəddə yerləşən otlaq sahələrində də törədilən yanğınlar gecə saatlarına devam edib. Eyni zamanda karşı taraf sakinlerin heyvanlarını da güllelib, bir iri buynuzlu heyvan tələf olub.